Bugün saat 8:20 radələrində lokomotiv Şirvan Hacı Qabul mənzilində hərəkətdə olarkən Şirvan şəhər sakini 1997-ci il təvəllüdlü Rəhimə Afət qızı Babayeva az yaşlı övladı ilə birgə qəfil qatarın qarşısına çıxıb. Maşinist tərəfindən tormozlama aparılsa da hadisə qaçılmaz olub. Uşaq olaydan salamat qurtulsa da Rəhimə Babayeva xəsarət alıb və xəstəxanaya aparılıb. Bu il qatar yoluna insanların qəfil çıxması nəticəsində 10 hadisə baş verib. Nəticədə 5 nəfər həyatını 5 nəfər isə müxtəlif dərəcəli bədən xəsarət alıb.